Salam, hər vaxtınız xeyir, gözəl pastel izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşınızdayım. Əzizlər, artıq ayın 28-ci yanvar 2021-ci ildir. Mən 3 gün bundan qabaq Azərbaycanda bir Priton telekanalizasiya məkanı var, Xəzər TV adlandırır. Onun rəhbəri Paparoza, Şoroza haqqında, Murad Dadaşov haqqında faktlarla, şəkillərlə video çəkib qoydum ki, bu ora necə gəlib çıxıb, böyük məmurlara, Türkiyədəki iş adamlarına, Dubaydakı iş adamlara, Bakıdakı nazirlərə, cinovniklərə, qız sata-sata gəlib oldu. Əvvəl xalq artisti, sonra orden aldı, Paparozlarına görə alıb ordeni. Qurban olun bizim yaxşı orden alanlara. Orden aldı və sonda gəldi oldu telekanalizasiyanın rəhbəri. Mən onun haqqında çıxış eləmişdim, demişdim Murad Dadaşov, kişi işinə qatışma girəndə. Bu şərəfsiz ertəsi gün hamı bilir ki, Qaradağ rayonunda bizim şəhid analarının fəryadı gedir 3 gündür. 17 şəhidimizin, mən baş əyirəm olan valideynlərinin qarşısında və o qardaşlarımıza, şəhidlərimizə Allah qəni-qəni rəhmət eləsin ki, onların hesabında biz 2-ci erməni Qarabağ savaşında biz Qarabağımızın 7 rayonumuzu, böyük rayonumuzu geriyə aldıq. Və durub çıxış eləmişdi ki, bu təxribatdır, şəhid anaları, ataları qəssən valideynlərini, balalarının məzarına aparıb su töküblər, təxribat yaradırlar. Hə, Paparoza, indi tut gəldi. Mən 3 video göstərəcəm, bunlara siz baxmışsınız. İlk video, Murad Dadaşovun şərəfsizliyi haqqında. Dadaşov, deyirsən ki, neft xalqın döyür, keç prezident ol, neft olsun sənin. Əbbə qeyrət, elə buradan təxribatı sən yaradırsan. Burada sən prezidentə qarşı sırf təxribat edirsən. Heydər Əliyev Brüssel işlətmişdi ki, Azərbaycanda çıxan neft sırf Azərbaycan xalqına məxsusdur. Cındır, deməli Heydər Əliyevin sözünün qabağına söz qoysan, deməli belə çıxır ki, buradan bir daha deyirəm, sübut edirsən ki, neft sırf ailəyə məxsusdur. Şərəfsiz. Mən indi ikinci videonu göstərəcəm. İkinci video. Orada bir şəhid anasının fəryadı. Muradik, sənin kişilikdə yerin ola bilməz. Murad Dadaşov, yerin ola bilməz. Buyurun, ikinci. Bə qeyrət, sən nə cındır adamsan, sən öz beynin içindəkiləri cəmaata yaymaq istəyirsən, ay oğraş, ay pidaras konçinli, hansı ata-ana aparar balasının, hələm o ətdən sümüydən ayrılmayıb, o torpaqda yatan şəhidimizin bədəni, necə aparıb süt ökəcək ora, hə, cındır, bu sənin ağlıva hardan gəldi, çünki sən dalıvı verə-verə teliman kimlərinə gəlib xalq artisti oldun. Dalıvı verə-verə gəlib sən oldun Azərbaycan telekanalizasiya, Priton TV, Xəzər TV-nin rəhbəri. Dalıvı verə-verə oydan aldın. Azərbaycanda bu fahişələri Dubaya, Türkiyə sata-sata adam oldun. Kül qoyum, sənin təqdimatı aparıb prezidentin qabağına qoyan ki, bu olmalıdır.
Xəzər TV-nin rəhbəri və bu xalq artisti olmalıdır. Səni kimi şərəfsizlər, səni kimi beqeyrətlərin ucbatından yaxşı xalq artistləri də buna yapışıb gedirlər, yaxşılarından uzaq. Həm Murad Dadaşov, cındır. Sən çıxıb Xəzər TV-ndən Prezident İlham Əliyevə müraciət eləməliydin. İlham Əliyev deyir, ona səs çatmır. Bəli, İlham Əliyev sərəncam verib, mən keçən dəfə dedim ki, şəhidləri adlarına uyğun dəfn eləyin. O durub hər şəhidi bastıra bilməz. Əgər bu şikayətdən onun xəbəri varsa, susursa, deməli o prezident ola bilməz. Bunu eləməlidir Bakı şəhər icra başçısı Eldar Əzizov. Papağını sürücüsünün maşında qaçıran oğraş. Bunu o eləməlidir. Və bunu rayon icra başçıları eləməlidir ki, onların ərazisindən döyüşə gedib şəhid gələnlər ikinci fəxri xiyabanda bastırılmalıdır. Mən əminəm ki, İlham Əliyev bu anaların, ataların fəryadını eşidib, hamısı ikinci fəxri xiyabanda dəfn eləyəcək. Səni kimi tulalar, səni kimi pidr konçinlər təxribat yönümlü çıxışlar eləməsinlər. Murad Dadaşov, orada analar bəli deyir, sənin də 3 körpün var, onlar da gəlib burada qoy yatsınlar. Bəli, anadlar, mən onlara başa düşürəm, ürəkləri yanır, səni kimi şərəfsiz elə danışırsan ki, onlara təsir edir. Mən sənin balavı buna arzamıram. Yaxşı Murad Dadaşov, bu şəhid qardaşlarımızın balaları görən necə dolanır? Mən 3-cü videonu göndərəcəm, bunu mənə anlatıblar, bu heç yanda yoxdur. Mən indi sənə Murad Dadaşov 3-cü videonu göstərəcəm ki, sənin balan necə təntərahlı həyat tərzi keçir. Baxacaqsan, bahalı maqazinlər, evin içində, evin bəlkə kvadratı 360 kvadratdır, VSB sürür. Uşaq mebilləri, ən bahalı iqruşqalar, Murali, ya sən bunu dalğı verə-verə, ya da piritonluqla məşğul olub, bax sən... Allah uşaqlarını saxlasın. Mənim də körpəm var. Bütün balalarını Allah canını sağ eləsin. Gördüyüm Murad Dadaşov. Bunu sənin evindən mənə veriblər. Necə oğlum? Baladır, yaşasın. O bala sənin kimi şərəfsizə görə cavab vermir Murad Dadaşov. Bax, bundan danış ki, sən. Bax, bundan danışmalısan Murad Dadaşov. Bax, bundan danışmalısan Beqeyrət. Mən indi sənə bir onu da deyəcəm. Necə ola bilər? Bu çəkilib 5 il bundan qabaq. Bunu mənə sənin evində Denrajenesində çəkib atıblar. 5 il bundan qabaq sənin evində çəkilib 3 övladın var. Böyük övladın da 18 yaşından yuxarı olmalıdır. Niyə göndərmədin Qarabağa ikinci ermənilərlə döyüşə? Hə, Murad Dadaşov? Göndərmərsən də. Göndərməməyin səbəbini indi mən açıqlayacağım. Şərəfsiz. Mən keçən verişimdə demişdim, sən kişi işinə qatışma gələn. Bir də göstərəcəm yadva salın. Solmaz Bagiyeva, Gülmar İsayeva, Sevinç Əliyeva, Tünzalə Mirzayeva və o Abid Şərifova satmışdım bu qız. Düzünü mənə hər şeyi danışdı. Nə yondan pul qazanır özü bilər. Yenə də düzün deyib. Bax, bu üçüncü qız. Bu beşinci qız. Məndə beşləridir. Sən bunları sata-sata məmurlara, sən bunları nüşravan köhnə qayının rəisinə gecəsi 3000-5000 manata verə-verə. Sən bu qızları telekanalizasiyanda Xəzər Priton TV-də reklam eləyə-elə bunları qiymətə qaldırdın, bunları məmurlara satdın. Sən bunları həmin o adını Nərgizdir, Nəzrindir, Nüzalədir, bilmirəm nədir, onun əli ilə Türkiyə çıxardıb iş adamlarına sata-sata Murad Dadaşov, Pidr Konçinli. Evin hələ böyük olmalıdır, uşaqların evdə VSB. Qoy uşaqlarını Allah saxlasın, Allah canlarına dəyməsin, baladır. Amma o balalar bilməlidir ki, səni kimi, sən kişi, Papa Roza, zaman gələcək o uşaqlar sənə görə peşman olacaqlar. Sən şərəfsiz, deməli döyüldün ki, deməli döyüldün. Şəhid anaları qəssən ora su tökür, təxribat edir. Bax, Murad Dadaşov, valiklər, bunları da bir kişi, bunları da bir ana doğub, bunları da bir... İndi kişi də bunların kül qoyun başına ki, atalarının başını aşağı elədi. Bəli, yaxşı xanımlarımızdan uzaq, yaxşı anabacılarımızdan qəni-qəni uzaq, yüngül həyat tərzi keçirmək üçün bunlar əllərindən ayrılanlar olub, çətinliyə dözməyənlər olub, biraz vidləri fasanları olub deyə öz hesablarına gedib, bunlar pul qazanmağı, asan yolundan pul qazanmaqları özlərinə yaxşı yol seçiblər. Sən bu quşbeyin
Endamları, vidləri, fasanları qəşən yolan, qız da demək olmaz, fahişələrin hesabına kişi oldun, bunların ağılsızları hesabına, bunları Türkiyəyə mi, bunları Dubaya mı, bunları iş adamlarına sattın, kişi oldun. Sən bu xanımların, xanım yox, bu fahişələrin, üzr istəyirəm xanım sözünə görə, bu fahişələrin hesabına sən xalq artisti, Xəzret evinin böyüyü oldun. Həmin bu fahişələri hesabına sən gəlib oturdun, böyük. Çinovnik oldun. Bax, sən busan Murad Dadaşov. Sən bugünkü gün Xəzər TV-dən çıxıb, həmin o Pirton TV-dən İlham Əliyevə müraciət eləməlidin ki, Eldar Əzizov kimi şərəfsiz icra başları sənin verdiyin fərmanlara bir yerinə qoymurlar. Şəhid anaların fəryadı budur. Aparıb o qəbirlərinə, sən ola bilər aparıb qəbri və su tökə bilərdin ki, görsün, bəlkə bir titul alasan. Mən bir daha deyirəm, Allah Anar Məmmədxanova qəni-qəni rəhmət eləsin ki, sənlə niyə küslük etdi şərəfsiz, mən bunu bilirəm. Məndə bu qızların bir səs yazısı var. Hansı ki, kvartayla aparıb insan alverinə pul verirlər. Sən zastavit edirsən, çünki insan alıveri bilir də bunlar nə ilə məşğuldurlar da. Kvartayla ayda nə qədər pullar ödəyirlər. Mən bu yaxınlarda onu da deyəcəm Murad Dadaşov. Sonda mənim sənə sözüm. Murad İq, ha Murad İq, Papa Roza, sən kişi işinə qatışma. Sən kişi işinə atışma. Get təlxəyliyi veliklə. Oldu Murad Dadaşov, bax bu şəkillərə. Bir vaxtlar deyirdin, neft. Prezidentə məxsusdur, indi də deyirsən ki, qəssən edirlər, səni kimi şərəfsizlərdir təxribat yaradan. Səni kimi şərəfsizlərdir ki, közə benzin atanlar. Lütfi, xalqın tərəfində ol, gələcək balaları fikirləş, ay oğraş, yenə edirəm, sənin kişiliyi də yerin ola bilməz. Sağ olun, əziz pastevi izləyiciləri.